Dünyanın aksakalı yoktu. Aksakalsız dünya. Dünyanın yeğesi yoktu. Sahibi yoktu. Bir Birleşmiş Milletler Teşkilatı var. Ben onu gazette hiç var. Birleşmiş Milletler Teşkilatı yazmıyorum. Hemşe yazında Birleşmiş Milletler Teşkilatı. Değerli izleyiciler, Kanal 13 efirinden sizlere selamlayıram. Efirde ben Şamı Emin sizinleyim. Konağım ise milletvekili, yazıcı jurnalist Adil Abbasdır. Adil Bey, hoş gördük sizi. Hoş. Adil Bey, hazırda bilirsiniz ki, Ukrayna'da qanlı döyüşlər gedir. Bir milletvekili kimi Rusiyanın bu təcavüzünə necə baxırsınız? Evvela çok təəssüfüm bu hadisəyə görə. Ve pis baxaram. Yani bir ölkənin müstəqilliyindən təcavüz eləmək. O hoşa gələn bir hadisədir və ölümü timdir. Müharibə insan ölümü deməkdir. Təkcə əskər ölümü yox, həm də dinc əhalinin ölümü deməkdir. Bəli. İndi orada dinc əhali də qırılır hər iki tərəfdən. Eləcə də əskərlər qırılır, əskər anası ağlar qalır. Biz müharibə görmüşük, müharibənin faciələrini bilirik. Ona görə də istəmirəm ki, dünyada müharibə olsun, heç bir ölkədə müharibə olmasın. Ukrayna hər kəsin də özünün, deyək ki, haqlı tərəfin deyir, haqlıyam. Yani Rusya deyir ki, Ukrayna neytral qalsın. Orada gəlib NATO mənim qapının ağzında raketlərini yerləşdirməsin. Hətta de düz də deyir. Ukraynada müstəqil dövlət istədiyi hıq yerə qoşula bilər. İstədiyi bir təşkilata qoşula bilər. İndi bu məsələ budur. Bu da gəlir. Yəni bu müharibədə, bu savaşda üzrəm sözünü kəsdim. Rusiyanın haqlı tərəfi var mı? Rusiyanın haqlı tərəfi odur ki, NATO-nu ona buraxmaq istəmir. O Rusiyanın haqqıdır. Yani heç bir şey istəməsi onun qapısının ağzında bomba olsun. Yani raketlər olsun. Amma Ukraynanın haqlı tərəfi də odur ki, Ukrayna müstəqil dövlət tam təşkilatı istəyir, üzv ola bilər. Hər ikisinin haqlı tərəfi var. Amma onlar oturub bunu danışmaq əvəzinə Rusiyanın o hadisəsi xoşa gələndir. Separatçılara dəstəkləməsi xoşa gələn hadisədir. Ümumiyyətlə, Aqil müəllim, bu müharibəni xeyirlə şərin mübarizəsi kimi xarakterizə edən insanlar var. Bəziləri hətta qeyd edirlər ki, Rusiya bir şər imperiyasıdır. Yəni, bu fikirlərlə nə dərəcədə rahatsız? Bu xeyirlə şər deyil, iki şər qüvvənin, NATO-nun və Rusiyanın davasıdır. Burada xeyir tərəfi yoxdur. İki şər qüvvənin, NATO-yla Rusiyanın davasıdır. İkisi də şər qüvvənin. Adətən bu müzakirələrdə qərbi bir demokratik tərəf kimi, Rusiyan isə bir diktatura, rejim kimi qeyd edənlər var. Qərbi demokratik tərəf kimi mən tanımıram. Nətər olur? Yəni, Birləşmiş Millətlər Təşkilatının çıxartdığı qərarı 28 ildən sonra özümüz yerinə edirik. Və qətnamənə özümüz yerinə edirik. Qərb susur. Və NATO bütün hər yerdə dava salır. Suriyada, İraqda, Əfqanistanda, harada gəldi gedib, har istəyir qoşun salır, BMT niyə susur? Nə haqqına, demokratiya, sən demokratiya mal lazımdır, qardaş. Heç kəsin demokratiyası, xalq öz demokratiyasını özü qurur. Nətər yəni demokratiya, heç adada demokratiya qurmuyorlar. Liviyada demokratiya qururlar, yoxsa İraqda ya Suriyada qururlar, yox. Olmuyor. Yəni ikisi də şəhər qüvvə kimi bir-birinə qarışdırılır. Və bu da dinc əhalinin, yazıq yüzünün, kasımın, arada kasımın qırıldı. Bu prosesləri necə dəyərləndirmək olar? Adətən bəzi insanlar, politologlar daha doğrusu qeyd edirlər ki, Ukraynanı bir poligona çevirdilər. Artıq bundan sonra Suriyada olan bir vəziyyət yaranacaq. Yox, yaranmayacaq. Suriyada olan vəziyyət yaranmayacaq. Nailə gəlir Ukrayna, Rusiya bir çıxış yolu tapacaqlar, danışıqlara gedəcəklər, çıxış yolu tapacaqlar. Əlbəttə çox çətin. Bilirsiniz, dünyanın aqsaqqalı yoxdur. Aqsaqqalsızdır dünya. Dünyanın yeyəsi yoxdur. Sahibi yoxdur. Bir Birləşmiş Millətlər Təşkilatı var. Mən onu qəzetdə heç vaxt Birləşmiş Millətlər Təşkilatı yazmıyorum. Həmişə yazında Birləşmiş Millətlər Səhxanası heç bir iş görə bilmirlər. Yəni, indi Rusiya ilə bağlı qətnamə çıxarır. Erməni, Allahın ermənisi də, dılqır ermənisi. BMT-nin 4 qətnaməsini sivdə atdı. Söylə, Rusiya BMT-nin qətnaməsini əməl eləyəcək.
gücü var, kudreti var. İndi Rusya sanki, bu ondan ötürü, bu da bunun ötürü ki Rusya'nın zayıf salsınlar. Zayıf da sağlılar, sanksiyonlar təfif edilir falan filan. Rusya'nın zayıf salsınlar, sıra dışı eləsinlər. Rusya'nın zayıf salınmasının region için, xüsusən də bizim ölkə için hamza, bir əhəmiyyət olacaq mı? Bəli, hamza, bizden nə qədər adam Rusya'da işləyir. Nə qədər adam. İndi o Swift'i nədir, tətbiq edirlər. İndi oradan rafı göndərdir, valideynlərini, ailələrini, onu da göndərdim. Mən bunun təsirini orada demədim Üzüstüyem Agil Məllim. Bizim bilirsiniz ki, 4 rayonumuz hələ də işğaldadır. Yəni Rusiyanın zəif salınmasının bizim o rayonların qaytarılması baxımından bir əhəmiyyət olacaq. O rayonları qaytaracaq. İndi 5 illik müqavilə bağlamışıq, 2 illik, 2-ci illik yetir. Yəni qaytaracaq, Rusiyada çıxacaq oradan. Mən buna inanıram. Necə ki, Qarabağın azadlığını almışam. Buna da inanıram ki, çıxacaq Rusya oradan. Və o erməni də qalar vətəndaşlıq qəbul edir, yaşar. Necə əvvəllər yaşayır? Yox, eləməz. Yaxşı ol. Geçsin Rusya, dayılarını, qohumlarını, Fransa qohumlarını. Geçsin. Hazırki durumda Azərbaycan hakimiyyətinin Ukrayna-Rusiya savaşına münasibətini necə dəyərləndirirsiniz? Bilirsiniz ki, fevralın 24-də müharibə başlamaq əmrini Putin verəndə Azərbaycan hakimiyyətinlə Rusiya arasında bir müttəfiqlik bəyannaməsi imzalandı. Yəni ancaq ondan sonra da Ukraynaya da bir dəstək ifadə olundu. Yox, Azərbaycan müstəqil dövlətdir və həmin müqaviləndə məndən yaxşı bilirsiniz. Müqavilədə də elə maddələr yoxdur. Yəni, humanitar yardım Azərbaycan, indiyəcək bu birinci hadisə deyil humanitar yardım Azərbaycan. Harada zəlzəl olur, yəni onu olur, nə bilim, belə hadisələr olur. Azərbaycan həmişə humanitar yardım göstərikdir. Və humanitar yardım göstərmək o müqavilədə qadağan olmuyor ki, sən mən dalaşdığım ölkə, vuruşduğum ölkəyə humanitar yardım göstərmək. Azərbaycan müstəqil dövlətdir, öz siyasətini aparır və Ukraynada dincə əhaliyə müəddərman, ərzaq və s. göndərir. Silah göndərməyəcək. Aqil müəllim, Azərbaycan hökuməti müəyyən mənada Ukraynaya hazırki durumda dəstəyini ifadə etdi. Ancaq qeyd etdiniz ki, ölən məzlumlar ortada hazırki vəziyyətdə. Qanlı döyüşlər gedir, kasıb insanlar, yazıq insanlar məhv olur. Laf varlısız. Bəli, ancaq maraqlıdır, Azərbaycanlı deputatların heç biri bu məsələyə bir reaksiya vermirlər. Əksəriyyəti demək olar ki, susur, bəzi istisnalar olmaqla. Yox, bilmirəm, deputatlar içində buna reaksiya verənlər olubdur və Ukraynanın da tərəfini tutanlar da olubdur, Rusiyanın tərəfini də həqiqə tutanlar. Yəni, amma olubdur. İstisnalar var, bəli. İstisnalar var, indi neyini deputatlar gelsinlər Ukraynada? Yəni, bir məhv olan insanlara bir Ukraynaya bir dəstək baxımından. Dəstək baxımından o da mitin keçirdik, orada deputatlar da olur. Mitin keçirdik və yardımlar edirlər. Yəni, ailə-nəzir dəstək eləsinlər, silah götürüb gedirmişsin. Xeyr, təbii ki. Sözlərini deyirlər, bir də mən sözünü deyirəm. Ukraynanın haqlı olduğu haqqında yazılar yazılır. Və bilirsin, dərdim, mən deyirəm ki, Ukrayna Rus qırılsın, xeyir abuşa qalsın. Bunları qırırlar, birbirlərlə qırdırırlar, xeyir də kimə qalacaq? Amerika Birləşmiş Ştatlarına. Aqil müəllim, siz deputat olmaqla yanaşı həm də bir yazıçısınız. Bilirsiniz ki, bu müharibədə uşaqlar da həlak olurlar, ağır durumlara düşürlər, yaralanırlar. Bir yazıçı kimi bu hallar sizə necə təsir edir? Mən bunun şahidiyəm öz evimizdə, öz eşiyimizdə, öz torpağımızda ölən uşaqları görmüşəm, dəfn eləmişəm, birinci Qarabağ savaşında olsun. Ölən uşaqları görmüşəm, yanan evləri dağılmış, öz evim də dağılıb, bütün nəslim çöllərə düşüb. Görmüşəm bunu. Ağır, çox ağır faciədir. Yəni, bu dünya bir uşağın göz yaşlarına dəyməz. Bir uşağın göz yaşlarına dəyməz. O da deyir ki, dünyada uşaq qığılçısından böyük himni yoxdur. Yəni, uşaqların ölümünə buna necə baxa bilir? Mən ümumiyyətcə müharibəyə, bir yaya atışı müharibəyə baxa bilmərəm ki. Müharibədir bu. Ev dağılır, ev yanır. Baxıram, Xarkov bombalayırdı. Hə, dizahını niyə bombalayırsın?
Artık bugün yayılan məlumata göre Kiyevə 64 kilometre uzunluğunda kolon irəliyir. Yani müharibənin ikinci dalgasının başladığı deyilir. Bu savaş büyüyəsə, bundan region necə təsirlənəcək Aqil müəllim? Xüsusən də bizim ölkəmiz, bilirsiniz ki, orada da xeyli sayda soydaşlarımız yaşayır. Xeyli soydaşımız var, mənə də zəng edirlər, çıxmaq istəyirlər, amma kömək eləyə bilmirik. Yani ki, indi deyəsən, Türkiyə kömək eləyir Azərbaycanlıların çıxarılmasına, sonra biz də göndərmişik. Rumun niye desen? Orada gelirler, Moldavya gelirler, Kharkov'dan, Kiev'den. Telebeler var. Baxırsan ürün ağrı, Fadvalda, Zirzani'de kalıplar, çıkabilmirler. Ve içinde benim komularım da var. Şimdi chat'ten zeng gelirler. Odessa'da var, Kharkov'da var, Kiev'de var. Benim de öz komularım var. Seher seher zeng gelir, ağlayır bir emin oğlusu. Ve kızım, uzanda donbiri aile uşak. Kalıp orada aşısız. Yani ağır aşısız, durumda. Ağır durumda dedi. Ben çalışıram. Yani kohum olduğuna göre yok. O bir adamlar için. Yani çalışır sürekli sefirliğiyle danışır. Bura bura. Şimdi Harcişe Nazirinde isti zenç değiller. Ne diller. Kaynak hat. Kaynak hat yaradıklar. Onlar da çalışır kömeğe eylesinler falan eylesinler. Çıkartacaklar. Ama muharibenin sonun eğer Rusya'dan olsa çok pis söylenir. Çok pis söylenir. İşte evde öyle şeyler değiller. Mesela Rusya'da ise Kırım'ı tanımaz. Donetsk'ı, Lugansk'ın tanımaz. Separatizmi ne tanısın dünya? Yani Abhazya'nın hele özünden başka tanıyan yoktu. Asya'da tanıyan yoktu. Aqil müəllim, siz də öz qohumlarınızın hazırda Ukraynada vəziyyətinin gərgin olduğunu qeyd etdiniz. Söhbət qohumlardan gelmiyor. Digər insanlar da sosial şəbəkədə bu istiqamətdə çoxlu problemlərin olduğunu qeyd edirlər ki, soydaşlarımız təxliyə olunmaqda problemlər yaşayırlar. Hətta buna görə bəzi adamlar var ki, sosial şəbəkədə... Ukraynadakı səfirliyimiz ölkəm işləməlidir. Elə onu demək istəyirəm, sözümü ona gətirəm. Qeyd edirlər ki, bu müharibə bizim Ukraynadakı səfirliyin fəaliyyətinin çox zəif aşağı olduğunu göstərir. Mən də razıyam, Ukraynadakı səfirliyimiz yaxşı işləməlidir. Türkiyə artıq nə qədər adamını çıxardı oradan. Türkiyə nə qədər adamını çıxardı və Türk televizyalarına baxın, maşın adamlarını çıxardır. Özdə bilirsiniz ki, yollar bağlı, bu tərəfdən tıxaslar filanlar. Məsələn, biri deyir ki, 2 kilometre yeri 4 saada gəlmiş. 2 kilometre yeri. 4 saat. 4 saada. O dərəcə tıxaslar. Yəni, səfirliyimiz qolun çimməlidir və girişməlidir. Rusiyayla da danışmalıdır, Ukraynayla da danışmalıdır ki, özümə mahalimi burada bir cünah yoxdur ki, çıxartmağa. İndi təyyara yoxdur, birlikdə hava kapalıdır. Amma maşınla Rumuniyaya getirmek olur, Bulgariyaya getirmek olur, Türkiyəyə getirmek olur. İndi Türkiyə bizim uşaqlara da, gətirənlər arası bizim uşaqlara da köməklər. Azərbaycan, tək Azərbaycanı yox, başqa ölkələrində Türkiyə adamlarını kömək eləyir. Aqil müəllim, yəqin ki, məlumatınız var. Ukraynada hazırda şəhid olan hərbçilərin ailələrinə bir dəfəlik ödənişlə bağlı Ukrayna hökuməti belə bir qərar açıqlayıb ki, 15 milyon qrivin pul ödəniləcək. Bu da təxminən 850 min manat idi məlumata görə. Yəni, bu xəbəri... 1 milyon manat təxminən. Bəli, 850 min manat, 1 milyona yaxın bəli. Bu məlumat sosial şəbəkədə çox ciddi müzakirə olunur ki, bizim şəhid ailələrinə cəmi bir dəfəlik ödəniş 11 min manat, Azərbaycan kimi bir ölkə... 24 min manatdır. Siz adamlar düz bilmirlər. 11 min manat dövlət ödəyir. Bəli. 11 min manat. 10 min manat Heydar Əliyev fondu ödəyir. Elə deyirəm bizim. Mətbuatda oxuduğum qədər 11 min manatdır ödəniş. İnsanların dediyinə görə. Yox, mən sizə səhvini deyirəm. Yani, bu işin için deyəm də, yani, deyək ki, 4 min manatda icra hikməti verir. Gör, neçə elədir? 25 min manat elədir. 25 min manat da olsa belə, Ukrayna ilə müqayisədə çox aşağı. Mən Ukraynanın nə qədər
verdiği hakkında dəqiq məlumatım yoxdur. Yani siz deyirsiniz, mən eşidirəm. Dəqiq məlumatım yoxdur. Amma mən inanmıram ki, Ukrayna hər şey ədalətinə 1 milyon manat pul versin. Amma 5 milyon rubl ne kadar pul eləyim bilmirəm. Gene o şeydir. Ruslara pul verir ki, silahı yerə koyun. Rus əsgəri təslim olun, silahı yerə koyun. Bəli, o barədə də məlumat var. Bunu eşitmişəm. Bu da təxminən edir 50 bin dollar deyəsən. İndiki bundan da biraz aşağı. Rubl. 50 bin dollar verir. Amma o 1 milyon pul verməyini bilmirəm. Aqil müəllim, indiki durumda sosial şəbəkədə bu cür fikirlər var ki, Rusiyanın başı Ukraynaya qarışıb, Azərbaycan da özünün geridə qalan rayonlarını işğaldan azad etməlidir. Bu fikirlərlə nə dərəcədə razısınız? Rusiyanın başı Ukraynaya qarışıb. Amma biz müqavilə imzalamışıq. Və sülməramların gəlişinə bağlı da müqavilə imzalamışıq. Onun ayağı müqaviləsi imzalamışıq. Sülməramlara vaxt vermişik. Yani indi biz Huzum Eliyə Xan kəndinə sülməramlarla vuruşaq, onlarla vuruşaq. Ne başa düşürəm bu, nə deyirlər? De, səbir eləsinlər, sülməramlar özləri sübh edəcək. Ya da bir yolun tapacaqdır. Siz inanırsınız mı, onlar çox sakit şəkildə vaxtı çatanda gedəcəklər? Yəni qansız, qadasız öz ölkələrinə qayıdacaqlar? Yox, mən bu dərəcədə avam adam deyiləm ki, hər şey əminəm. Tez-tez Qarabağlı, Xankənd, o ərazidən bizim əskərləri atəş açılmaq, bizim deniz əhali atəş açılmaq. Bunlar atan qazaqlar. 1905-də deyirik, erməni olsa sən durarsan, müsülman olsa mən duracam. Sonra da bu erməncə deyir, bu müsəlmancə işlər onu deyir, atan qazaqlar. İndi orada o Güllatanın erməni olduğuna da, yəni Rusların icazəsi ilə atır. Bizim maşınları sağlayırlar su qovuşanda, sülməramların gözünün qabağında, sülməramlar. Bu, ondan da tərcim, bu mübahisə davam eləsin. Amma divar qutarandan sonra getməyə yer yox da, divar qutaracaq, sülməramlar da gedəcək və ya öz işlərini yerinə yetirəcəklər ya da çıx gedəcəklər. Ancaq sülməramların hazırda Qarabağdakı fəaliyyəti ermənilərə yaratdığı şərait görsənir ki, onların getməsi çox çətin olacaq. Yok, çünki yəqin siz Ağdamda ermənilərin xəndək qazdığı barədə də məlumatdır. Ağdamda yox, sülməramların nəzarət elədiyi ərazidir. Bəli. Sülməramlar adamı yazı gəlir, ermənilərin ölkəsirirlər, ev tikirlər, nədir, üzüm əkirlər. Kartof əkirlər, filan əkirlər. Nökər kim işlərdir ermənilər, sülməramlar. Bunu qəbul eləmirəm. Yazım gəlir o sülməramlar. Birincisi. İkinci də ki, hər şeyin zamana ehtiyacı var. Əbzəl Cəkibə deyir ki, hər şeyin zamana ehtiyacı var. Möhtərəm prezident deyir ki, mən nəyə nə vaxt etməyi özüm bilirəm. Yəni, biraz tələsmir. Yəni, sülməramlara dediniz yazığım gəlir, maraqlı gəldi. O dərəcədə acizdir ki, Rusiya sülməramları. Mən İroni ilə danışıram, bunu tutdun yəni ki. Aydındır. Aydındır, İroni ilə danışıram ki, sən gəlmirsən erməniyə laşeyli edirsin. Laşeylik, laşeyli edirsin. Ayıbdır, Rusiya kimi dövlətin əsgəri ermənisin kartör ekir, soğan əsir, üzüm əkir, ev tikir, filan dikir. Orada nə qədər erməni vardır? Qaçıb gedən qaçıb gedir. Bəli. Qalanda zorla Yerevan'dan Ermenilere yok avtobüsü getirip tökülür. Han kendin, Ruslar, Sülmeramlılar. Zorla. Çünkü orada yaşamak istiyoruz. Ve ne kadar yaşarsın? Yani ümit edirsiniz ki bu gelişin sonunda Azerbaycan bayrağı Han kendinde Xocalı'da dalgalanacak. 100%. 100%. Ben hemşe demişim müharibə başlayandan ki Şuşada bayrağımız dalanacaq, Ağdan dalanacaq, Xankəndə dalanacaq. Əlbəttə dalanacaq bayrağımız, bizim torpaqlardır. Bizim artıq bizim nəzarətimizə keçəcəklər. Və yaşamaq istəyərlərsə, yaşayalım. Bilirsən, biz unutqan xalqı, bağışlayan xalqı. Böyük xalqlar bağışlamağı bacarılı. Bağışlayan. Yəni, qalıb yaşamaq, Bakıda ermənisi Qabana döyərsə,
Ama bağışlamak bize baha başa gelir. Bize hemşe baha başa gelir. Ben bağışlamak bize hemşe baha başa gelir. Ama mesele bundan için yüreğimiz genişti. Bir Ermeni uşağını el kaldırarsa, kozasını el kaldırarsa, silahsız Ermeni el kaldırarsa, kaldıramaz. Ne gelirlerse. Hatta ben bir bazımın yeri şehit oldu. Allah rahmet eylesin. Birinci Karabağ Savaşı'nda polisçisi. Bir uşağı yani içinde büyük bir nefret var. Ama sadece onu diyelim ki Ermeni uşağını ayağa kaldırarsan kaldıramaz. Kaldırabilmez. Ürek. İçimizdeki insanlık ona yol verir. Yani ona, ben neden ona göre dilen ki Hüseyin'den artık Talleyrand'ı. Talleyrand'ı yarışıydı. Ama birden çok Talleyrand'ı. Öyle de olmaz. Çok sağ olun Agüz Ali'm. Teşekkür ederim. Siz sağ olun.